Bismillahirrahmanirrahim. Salam, hər vaxtınız xeyir olsun. Qurandan İncilər təfsir proqramımız davam edir. Əziz dostlar, izləyicilər. Qur'an-ı Kerim'in Bəqərə surəsinin 25-ci ayəsinə çatdıq. Ayədə buyurulur: وَبَشِّرِ الَّذِينَ آمَنُوا وَعَمِلُوا الصَّالِحَاتِ أَنَّ لَهُمْ جَنَّاتٍ تَجْرِي مِنْ تَحْتِهَا الْأَنْهَارُ كُلَّمَا رُزِقُوا مِنْهَا مِنْ ثَمَرَةٍ رِزْقًا قَالُوا هَذَا الَّذِي رُزِقْنَا مِنْ قَبْلُ تُو بِهِ مُتَشَابِهَا وَلَهُمْ فِيهَا أَزْوَاجٌ مُطَهَّرَةٌ وَهُمْ فِيهَا خَالِدُونَ صَدَقَ اللّٰهُ الْعَلِيُّ الْعَظِيمُ Ey Peygamber! İman getiren ve yaxşı işler gören kimselere müjde ver. Onlar için ağacları altından çaylar axan cennetler, bağlar vardır. O cennetlerin meyvelerinden bir ruzi yedikleri zaman, bu bizim evvelce dünya evinde yediğimiz ruzidir, diyecekler. Aslında ise bu ruzi, bu meyveler dünyadakilara zahiren benzer olarak verilmiştir. Onlardan ötürü orada her cihetten paç olan zövceler de var. Onlar orada ebedi kalacaklar. Vahum fiha halidun. Ayenin kısa izahına ve ayedeki inceliklere nezer salak. Bu ayede de maraklı nökteler var ki düşünürüm iki programa sığdırabilirik. İlk olarak müjde ibaresinden başlayaq. Uzaq tarihe, böyük bir peygamberin hayatına nezer salak. Nuh peygamber denizden çok uzakta, susuz bir yerde gemi düzeldirdi. Oradan ötüb keçen cemaat Nuh peygambere ve gördüğü işe bakıp gülürdü. Onunla məsxərə edirdiler. Deyirdiler, bu kişi ağlını itirib. Dənizdən, deryadan çok uzaqda gəmi düzeldir. Axı sən bu böylüyüdə gəmini dənizə necə apara biləcəksən? Hz. Nuh aleyhisselam onların tənə ve kinayesinden, təhqir ve dedikodularından əsla narahat olmurdu. Onlara əhəmiyyət vermirdi. Çünkü əmr Allah'dan idi. Bu işi ona Rəbbi tapşırmışdı. Allah istəmişdi ondan belə etməsini. Gerisi önemli değildi. Nəhayət Allah vədəsi yetişdi. Tufan baş verdi. Yeri göyü su ağuşuna aldı. Bir müddət sonra su o qədər çoxaldı ki, gəmi də yerdən qalxmağa başladı. Beləliklə Hz. Nuh və tərəfdarları iman gətirənlər nicat tapdılar. Xoş aqibət onlar için hasil oldu. Nuh peygamberin bu halı ve hemen hadise bizim için tekan verici ve ibretli bir meseledi. Adeten dindarlara, müminlere çok tene vurarlar, mesxere ederler, gülerler. Hicablı hanımlara müxtelif sözler diyerek onları hevesten salmağa çalışarlar. Namaza başlayan gence, meselen bele diyerler, hele cavansan, dünyanın kefini, lezzetini gör. Yaşlananda İbadet edersen, namaz kılarsan, hatta dürüst insanlar, doğru insanlara da mesxere edenler tapılır. Saf ve samimi insana da gülenler, onları ahmak hesab edenler var. Nuh peygamber o kinayeli ve tikanlı sözlere qətiyyən əhəmiyyət vermedi. Nihayet onların da sonu məlumdur, Nuh ve ona iman getirenlerin de. O büyük peygamberin əməllərindən ders almalıyıq. Dindar, dürüst, əmanətdar, təmiz ve iffətli insanlar etrafta onlara dil uzadanlara əhmiyyət verməsinler gerek. Qur'an-ı Kerim'in bir ayesinde buyurur, İza xatəbəhumu l-cahilune qalu sələmə. Cahiller müminlere xitab edəndə, yəni onlara məsxərə edəndə, onları ələ salanda təmkinlə onlarla davrananlar, onlara salam deyərlər. Onların etdiklərinə önəm verməzlər, deyilənlərə qulaq asmazlar. Allahın əmrlərində sabit qədəm ol, kim nə deyir desin, təbəssümlə keç. Bir gün səhvdə olduqlarını anlayacaqlar. Bu ayədə də Allah Teala buyurur, onlar ki mənə iman gətirirlər, yaxşı işlər görürlər,
dedikoduçuların dedikleri onları həvəsdən salmır. Dinimdə sabit qədəm qalırlar. Onlara müjdə ver. وَبَشِّرِ الَّذ۪ينَ آمَنُوا وَعَمِلُوا الصَّالِحَاتِ Buyurur, müjdə ver o kəslərə ki, həm iman gətiriblər, həm yaxşı işlər görüblər, görürlər. Onlar üçün cənnəti və oradakı müxtəlif neymətləri hazırlamışam. Cənnət neymətləri ilə bağlı bir misal göstərim. Məktəbli uşaqlar adətən dərslərdən bezarlıq edirlər, yorulurlar. Valideynlər uşaqların dərs oxuması üçün onlara müxtəlif hədiyyələr boyun olurlar. Əsasən, ləziz şirniyyatlar alacaqlarına söz verirlər. Tək ki, uşaq dərs oxusun. Uşaqlar şirniyyat üçün, hədiyyələr üçün dərslərini oxuyur. Uşağın hədəfi söz verilən hədiyyədir. Dərslərini hazırlasın, yaxşı oxusun ki, hədiyyə qazansın. Uşaq bilmir ki, dərs oxumaq gələcəyi üçündür. Dərs oxumağın nə qədər faydaları olduğunu əksər uşaqlar anlamırlar. Onları ya alacaqları qiymət maraqlandırır, ya da valideynin söz verdiyi hədiyyə, şirniyyat və s. Ya da ki, qorxudan. Həqiqətdə uşaqların da marağında olan bir ləzzətlər var, böyüklərin də özlərinə görə maraq dairələrində olan ləzzətlər vardır. Böyüklər öz zövqlərindən uşaqlar üçün danışsalar, heç bir maraq doğurmayacaq. Lakin uşaqların ləzzət duyduğu şeylərdən danışsan, vədə versən, xoşlanacaqlar və dediklərini yerinə yetirməyə çalışacaqlar. Əsl həqiqətdə insanlar yaşa dolurlar. Lakin böyümürlər, elə uşaq kimi qalırlar. Uşaqlar oyun oyuncaqlar ardıca qaçırlarsa, böyüklər də oyun oyuncaq ardıcadılar. Dəyişən zahiri görkəmdir, yaşdır, oyuncaqlardır. Məxsusi insanlar var ki, həqiqətən böyüdürlər. Dünyanın oyun oyuncağı onları cəlb edə bilmir. Dedik ki, əksər insanlar uşaq kimidir. Allah Taala da bizimlə elə davranır. İstəyimiz, maraq dairəmiz, zövqümüz nədirsə, həmin səviyyədə bizimlə rəftar edir, bizə vədələr verir. Məsələn, buyurur, yaxşı işlər gör, cənnətdən bağlar əldə et. Uşaq dərslərini oxumalıdır, ona hədiyyə vədəsi verdin ya vermədin. İnsan da yaxşı olmalıdır, yaxşılıq etməlidir, cənnət vədəsi oldu ya olmadı. Təəssüf ki, əksər insanlar qarşılıqsız, hədiyyəsiz yaxşılıq etmək istəmir. Uşaq kimidir, dedi. Diqqət edin, biz asudəliyi, rahatlıq və rifahı nədə görürük adətən? Gözəl bağlar, çaylar, bulaqlar, müxtəlif dadlı təamlar və bu kimi şeylərdə. Allah Taala da sanki bizim istəyimizi nəzərə alaraq buyurur, onlar üçün ağacları altından çaylar axan cənnətlər, bağlar vardır. Əslində isə cənnət təkcə bunlardan ibarət deyil ki. Əziz İslam Peyğəmbəri Muhammed sallallahu aleyhi ve sellem bədəvi ərəblə danışır. Deyir, Allaha bəndə ol, ibadət elə, yaxşılıq elə və pis işlərdən uzaq ol. Ərəb deyir, bunları etsəm nə əldə edəcəm? Əziz Peyğəmbərimiz buyurur, bu dünyada faydasını görəcəksən necəsə, amma ahirətdə mütləq qat-qat artığını verəcəklər sənə. O bədəvi ərəb deyir, mənə heç nə lazım deyil, təkcə orada dəvələr olsun, yetər. Təsəvvür edin, bütün ömrünü dəvələrlə keçirmiş bədəvi, çöl ərəbi cənnətdən nə istəyir özünə? Əlbəttə, bu kimi insanlara böyük vədlər verilsə də anlaya bilməyəcəklər. İnsanlar Allahın xəzinələrindən, sonsuz nimətlərindən xəbərsizdir. Təsəvvür edə bilmirlər. Bunu nəzərə alaraq Allah insana vədlər verir. Dünyadakı nimətlərdən misallar gətirilir. Bağlardan, çaylardan, dünyada olan gözəlliklərdən misal gətirilir və onlardan qat-qat daha yaxşı nimətlərin cənnətdə olacağından danışılır. Ayədə çoxlu incəliklər və maraqlı nöqtələr vardır ki, inşallah növbəti həftə diqqətinizə çatdıracağıq. Hələlik isə Allah amanında qalın. Vəssəlamu aleykum və rəhmətullah.